yaranmış situasiyayla əlaqədar Ermənistanın baş naziri Nikol Paşinyan Şanxay Əməkdaşlıq Təşkilatı sammitinin işində iştirak etməyəcək. Erməni mətbuatının yazdığına görə bu barədə məlumatı Ermənistan hökumətinin mətbuat xidməti yayıb. Xatırladaq ki, Şanxay Əməkdaşlıq Təşkilatı sammiti sentyabrın 15-16-sında Səmərqənd şəhərində keçiriləcək. Bir qədər əvvəl Özbəkistan prezidentinin mətbuat katibi Facebook səhifəsində Ermənistanın baş naziri Nikol Paşinyanın, Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğanın və Azərbaycan prezidenti İlham Əliyevin sammitin işində qonaq qismində iştirak edəcəyini yazmışdı. Müşahidəçi ölkələrin rəhbərləri qismində Belarus prezidenti Aleksandr Lukaşenko, İran prezidenti İbrahim Rəisi, Manqolustan prezidenti Uxnaagin Xurelsux iştirak edəcək.